Salam əziz YouTube izləyiciləri, sizləri xoş gördük Göyçay avtomobil bazarında. Bəli, digər avtomobil bazarları bağlı olduğu üçün yenə də Göyçay avtomobil bazarında sıxlıq müşahidə olunur. Və hal-hazırda bazara daxil olub bir çox maşınların qiymətləri ilə maraqlanacağıq. Sizlərdən də kanala abunə olub videonu like eləməyi və videonu maksimum paylaşmağı xahiş edirəm.